Salam, hər vaxtınız xeyir. Kanal 13 İnternet Televiziyasının efirində Kamran Mahmudovun təqdimatında Aktual Verilişinə baxırsınız. Aktual Verilişinin bugünkü qonağı İctimai Siyasi Fəal Bəxtiyar Hacıyevdir. Bəxtiyar bəy, xoş gəlmişsiniz studiyamıza. Salamlayırıq sizi. Xoşdur sizi burada görmək. Bəxtiyar bəylə biz ölkədə baş verənlər, ümumiyyətlə onun son fəaliyyəti və Amerikadakı seçkilər barəsində danışacağıq. Bəxtiyar bəy, son vaxtlar bir qədər elə bil ki, kənara çəkilmişsiniz. Aktivlik o qədər də əvvəlki tək müşahidə olunmur. Nəyinə bağlıdır? Ümumiyyətlə, nə işlə məşğulsunuz? 2015-ci ildə biz bir qrup gənclər, xaricdə təhsil almış bir qrup gənclər İctimai Siyasət İnstitutu adlı bir təşəbbüs yaratdıq və daha çox biz post-neft dövrünə hazırlıq üçün alternativ mövqe sənədlərinin hazırlanması, müxtəlif sahələr üzrə təkliflərin hazırlanması ilə məşğuluq. Əvvəlki ictimai siyasi fəallığın müşahidə olmamasına gəldikdə, ümumiyyətlə bu tək mənimlə bağlı yox, ümumiyyətlə bütün deyərdim ki, siyasi qurumlarla və siyasi şəxslərlə, ictimai siyasi fəallarla bağlıdır. Bunun da səbəbləri var. Yəni ölkədəki durumla bağlıdır. Yəni. Ölkədəki durumla bağlıdır, çünki 2013-cü ildən etibarən artıq vətəndaş cəmiyyəti, qeyri-hökumət təşkilatları, müstəqil qurumların bir çoxu artıq ya fəaliyyətini dayandırıb və yaxud da ki, bir çox fəal insan, xüsusilə də gənclər ölkəni tərk ediblər. 2005-ci ildə, 2010-cu ildə siyasi partiyaların aktivlikləri ilə bugünkü aktivlikləri müqayisə etsək, görərik ki, bu tək bir nəfərlə bağlı yox, ümumiyyətlə ölkədəki durumla bağlıdır. Və bir çox insan deyə bilər ki, yox, biz əvvəlki fəallığımızı saxlayırıq, yeni-yeni üzvlər cəlb edirik və s. Amma bu düşünürəm ki, özünü aldatmaqdan başqa bir şey deyil. Çünki yəni, sosial şəbəkələrdə 5-10 tənqidi post yazmaq, əgər fəallığı qoruyub saxlamaqdırsa, onu biz edirik. Amma ölkədə keçən il, təkcə ki, keçən il 2015-ci ildə iki dəfə devalvasiya oldu. Bəli. Ölkənin valyutası manat iki dəfə dəyər itirdi və bundan doğaraq, belə deyək də, bu məsələdən irəli gələrək bir çox problemlər özünü biruzə verdi. Bura işsizliyin artması daxil idi, qiymətlərin artma daxil idi və s. Amma bütün bunlara baxmayaraq, əgər bugün biz 2010-cu və yaxud 2005-ci və yaxud 2003-cü illərin səviyyəsində kütləvi aksiyalar, belə deyək, piketlər və s. görmürüksə, deməli, ümumiyyətlə ölkədəki vəziyyət özü bir belə deyək, sakitçiliyə doğru gedib. Bu barədə bir qədər sonra daha geniş formada ölkədəki vəziyyətlə bağlı soruşacağım sizin, amma əvvəlcə istəyirəm biraz özünüz barədə, son fəaliyyətinizlə bağlı bir qədər danışaq. Çünki çoxlarına maraqlıdır bir qədər əvvəllər fəal olan bir şəxs, təhsilli bir gənc, niyə indi ortalıqda yoxdur deyə. Amma gəlin, razılaşaq ki, sizin indi bir qədər pasivləşməyiniz də cəmiyyət tərəfindən bir mənalı qarşılanmır. Bəzi söz söhbətlər var, sizin geri çəkilməyinizlə bağlı deyirlər və yaxud da ki, mövqeyinizin yumşalması ilə bağlı deyirlər. Siz hansını daha üstünlük verirsiniz? Geri çəkilmişsiniz, özünü qoruma, yoxsa mövqe dəyişmişsiniz? Əgər 2010-cu ildə mən özümü müqayisə eləsəm, təbii ki, 2010-cu ildə nisbətən gənc olaraq ölkədə müəyyən hədəflərimiz var idi. Eyni hədəflər indi də qalır. Yəni, o hədəflərə daxil idi Azərbaycanda demokratik, azad bir mühitin formalaşdırılması, əsaslı, belə deyək, iqtisadi islahatların olması, vətəndaşların təhsilinin, səhiyyəsinin, elmə, texnologiyaya marağın artırılması və digər bir çox sahələr var idi ki, biz inkişaf eləmiş ölkələrdə gördüyümüz yaşam standartlarını Azərbaycanda da görmək istəyirdik və elə bir ölkədə yaşamaq istəyirdik ki, biz dünyanın hansısa ölkəsinə gedəndə hər hansı bir səbəbdən başımızı aşağı salmayaq. Və 2010-cu ildə təbii ki, bunun qısa müddətdə baş verəcəyini düşünürdük və eyni zamanda da bunun məhz siyasi yolla, seçkilər yolu ilə qısa bir müddətdə reallaşacağını düşünürdük. Amma siz də bilirsiniz ki, mən həbsə göndərdim 2010-cu il seçkilərində parlament seçkilərində namizəd kimi iştirak elədikdən sonra və artıq insan həbsdə olandan sonra və həbsdən çıxdıqdan sonra məsələlərə tamam başqa bir pəncərədən baxmağa başlayır. İkinci dəfə etiraf eləmək lazımdır ki, heç kim həbsə düşmək istəmir, xüsusilə də belə bir dövrdə, hansında ki, kifayət qədər çox insan artıq həbsdədir və artıq
ictimai siyasi fəalların, jurnalistlərin, bloggerlərin, hüquq müdafiəçilərinin, vəkillərin həbsə düşməsi artıq adi bir hal alıb. Və əgər əvvəl bir neçə nəfər həbsdə olanda bütün cəmiyyətin, bütün beynəlxalq qurumların, beynəlxalq aləmin diqqəti həmin şəxslərin üzərində idisə, indi sayı o qədər artıb ki, artıq bir çoxları demək olar ki, unudulublar. Yəni, 3 ildir artıq həbsdə olan gənclər var, gənc fəallar var. Bəli, bəli. Bir neçə ildə həbsdə olan siyasi liderlər var, bir neçə ildə həbsdə olan hüquq müdafiəçiləri var ki, onların bir çoxu vətəndaş cəmiyyətində kifayət qədər tanınmış insanlar idi. Amma nə qədər xatırlanırlar və onların müdafiəsi üçün həm yerli qurumlar, həm beynəlxalq qurumlar nə qədər artıq əvvəlki kimi aktivlik göstərir. Yəni biz bunu da nəzərə alırıq ki, dəyərmi indiki dövrdə hökuməti qıcıqlandıracaq bir addım atıb və həbsə düşməyə. Amma bir məsələ var, Bəxtiyar bəy, özünüz toxundunuz məsələyə vaxtilə siz də siyasi məhbus idiniz, siz də həbs olunmuşdunuz. Amma siz həbs olunduğu dövrdə hazırda həbsdə olan şəxslərin əksəriyyəti, bəlkə deyil hamısı sizin azadlığınız üçün, siyasi məhbusların azadlığı üçün çox böyük işlər aparırlar, çox böyük kampaniyalar keçirirdilər. Amma indi onlar həbsdədir. Bunun bir qədər məsuliyyət də sizin və yaxud da ki, sizin kimi fəal gənclərin üstünə düşmürmü? Təbii ki, mənəvi məsuliyyət var, məsələn, mənəvi məsuliyyəti var və həddindən artıq tez-tez bu problem insanı narahat edir. Hətta demək olar ki, hər gün rahat yatağa gedib yatanda həbsdə olmuş bir insan olaraq oradakı insanları düşünürük və həmin insanların həbsdən tez azad olması üçün, belə deyək ki, azad olmasını arzu edirik. Amma mən həbsdə olduğum müddətdə də onu gördüm ki, Azərbaycan hökumətinin siyasi məhbusları həbsdən azad etmə qərarı nə daxildə, nə də xaricdə olan kampaniyalarla verilmir. Yəni, əksinə bəzən bu kampaniyalar və həmin məhbusların daha çox üzdə görünməsi, onların müdafiəsi üçün daha böyük kampaniyalar bəzən hökuməti qıcıqlandırır və daha uzun müddət onları həbsdə saxlayır. Sonuncu dəfə biz bunu keçən il Avropa oyunları ərəfəsində bir neçə bəyanat olmuşdu Avropa qurumları tərəfindən və may ayında əf fərman gözlənildiyi halda bu verilmədi, baş vermədi. Bir də ilin sonunda, dekabr ayında artıq bir çox məhbusların yaxınları ilə, ailə üzvləri ilə görüşülmüşdü. Onlarla həbsxanada hazırlıq işləri görülmüşdü, azad edilmələri ilə bağlı. Və bir çox belə məlumatlar var idi ki, Əf komissiyasının təqdim etdiyi siyahıda onların adı var. Amma Amerikada bir kongresmenin... Christopher Smith. Bəli, təbii ki, Christopher Smith-in bir... Qanun layihəsi. Qanun layihəsi demək, belə deyək, bir təşəbbüsü, bir addımı ilə, bir mesajı ilə Azərbaycan hökuməti hətta buraxmaq istədiyi məhkumları da buraxmadı, siyasi məhbusları buraxmadı. Bəziləri iddia edir ki, biz buna getməməliyik, çünki bu artıq siyasi məhbusları alver-pir etməkdən çevirir. Amma mən bu fikirlərə az deyiləm, siyasi məhbuslar onsuz da alver-pir etməkdədir. Kimsə deyə bilər ki, bu həftə, tutaq ki, hansısa bir bayram ərəfəsi 20 nəfər azadlığa buraxılacaq, amma ondan sonra bir 5 nəfər də yenidən həbs olunacaq, yəni bu proses davam edəcək. Mən də əksini deyirəm ki, bundan daha pis senari baş verə bilər. O 20 nəfər də həbsdə qala bilər, əlavə 5 nəfər də əlavə oluna bilər. Yəni, son illərdə müşahidə elədiyimiz odur ki, əvvəllər əgər 2 nəfər həbsdə olurdu, onlar buraxılırdı, yeni 2 nəfər gəlirdisə, indi artıq buraxılanların sayı az, həbs olunanların sayı isə daha çoxdur. Yəni, o baxımdan bəzən, bəlkə də həbsdə olanların sırf müdafiəsi üçün atılacaq ən yaxşı addım elə onları, belə deyək, çox da səsküylə müdafiə etməməkdir. Lazım olan yerdə, lazım olan insanların qarşısında bu məsələni qaldırmaq və lazım olan tərzdə. Çünki bayaq qeyd etdiniz 2010-cu ildə, 2015-ci ildə arası fərqləri mənim üçün əsas olan nəticədir. Və əgər hər hansı bir problemi, hər hansı bir məsələni kütləvi aksiyada dəfələrlə qaldırıb, heç bir nəticə əldə etmək mümkün olmursa, onun müqabilində başqa bir yerdə, daha fərqli bir tərzdə, sakit bir tərzdə və yaxud təklif şəklində təqdim edib, qısa bir müddətdə nəticə əldə olunursa, o mənim üçün daha məqbuldur, nəinki
belə deyək, tələb şəkildə qoymaq. Siyasi məhbusların alver predmeti olması ilə bağlı dediniz. Mən bir daha yenidən toxunmaq istəyirəm. Özünüz də siyasi məhbus olmuşsunuz. Amma vaxtı ilə belə deyək, hakimiyyət bu məsələlərə daha həssaslıqla yanaşırdı. Doğru, siyasi məhbus məhkumunu heç vaxt hakimiyyət qəbul etməyib və bugün də etmir. Ancaq bir qədər həssaslıq var idi bu məsələdə. Misal üçün, siz həbs olunduğunuz dövrdə Hillary Clinton'ın bir xahişi deyək mi, tələbi deyək mi, ondan sonra sizin azadlığa qovuşduğunu biz gördük. Amma bu günlərim artıq hakimiyyət tam olaraq o tələblərin və yaxud da ki, xahişlərin əksinə addımlar atır. Sizin dedikləriniz də bunlar çıxır, dediklərinizdən də belə görünür. Ümumiyyətlə, görüntü də belədir. Ancaq artıq Azərbaycan Prezidentinin nüvə samitinə getməsinə çox az bir müddət qalıb və bu günlərimdə yenə də həmiş olduğu kimi, hər bayram qabağı olduğu kimi və yaxud da hər hansısa bir hadisə baş verəndə gözlənti olanda olduğu kimi, bu gün də yenə də əf məsələləri bir manipulyasiyaya çevrilib, əf gözləndiyi deyilir. Yenə də hüquq müdafiəçiləri, birgə işçi qrupun üzvləri, hakimiyyət nümayəndələri Novruz ərəfəsində əfvin olacağını deyirlər. Nə gözləntiniz var? Bu samit öncəsi prezident ora rahatlıqla gedəcəkmi, yoxsa yenə də bu problemi özü ilə aparacaq? Mən düşünürəm ki, ayın sonunda nüvə təhlükəsizlik samitinə getməzdən öncə, əgər hər hansı bir əvvəlki kimi belə deyək, bəyanat, sərt bəyanat və yaxud sərt bir təşəbbüs olmasa, çox güman ki, ən azından dekabr ayında azadlığa buraxılacaq olan şəxslər buraxılacaqlar. Amma bu da demək olar ki, tam həlli deyil. Təbii ki, tam həlli deyil, amma artıq bu iki yanaşmanın, belə deyək, qarşı durmasıdır. Bir var, ümumiyyətlə heç nəyə nail olmamaq, bir də var, ən azından 20 nəfərin həyatı ilə bağlı bir çox şeylər dəyişir. Siz təsəvvür edin, orada həbsdə olan insanlar arasında 30 yaşdan aşağı olan bir çox insan var və onların bir çoxu 3 ildir... Həbs olunanların içində da 20 yaşlı keçməmiş insanlar var. Mən ümumi görürəm, 30-dan 20-yə qədər və onlar üçün 3 il həyatlarının böyük bir və əhəmiyyətli bir hissəsidir. Kimsə azadlıqda çox rahatlıqla deyə bilər ki, eybi yox. 2 ildə qalsınlar həbsdə, amma biz məsələnin kökündən həll edəcəyik. Amma onlar üçün onu demək çox rahatdır. Məsələn, hansısa siyasi parti lideri deyə bilər ki, bu məsələnin həlli kökündən olmalıdır. Biz 20 nəfərin azadlığa buraxılması ilə razı deyilik. Qalsın onlar 2 ildə həbsdə və məsələ kökündən həll olunsun. Amma həmin o 20 nəfər üçün və yaxud da ki, həmin o gənclər üçün, hansıların ki, 30 yaşı olan bir insan üçün 3 il həyatının onda biri deməkdir. Və bu 80 yaşdakı 3 il deyil, ömrün ən maraqlı, ən faydalı, ən məhsullar dövründə 3 il kriminal aləmin arasında yaşayırsan, olmalı-olmadığı mühitdə yaşayırsan və kifayət qədər çətin şəraitdə. Mən məhz bu baxımdan məsələnin mərhələli də olsa həllinin tərəfdarıyam və düşünürəm ki, Novruz öncəsi bu olacaq. Eyni zamanda əvvəllər Qərblə Azərbaycan arasında münasibətlər pisləşən istiqamətdə gedirdisə, artıq hər iki tərəf bir-birinə doğru müsbət addımlar atır və müsbət siqnalları verir. Və burada da bir problem var, mən onu da qeyd eləmək istəyirəm söz düşmüşkən. Dəfələrlə həbsdən əvvəl də sonra da Vaşinqtonda görüşlərdə olmuşam, Brüsseldə görüşlərdə olmuşam. Və eyni zamanda Azərbaycan tərəfində də kifayət qədər yuxarı səviyyədə və qərar verici insanları dinləmişəm. Məsələ burada aslındadır ki, hər iki tərəflə, Qərblə Azərbaycan arasında qeyri-rəsmi kommunikasiya kanalı mövcud deyil. Yəni, bəzən Qərbin atdığı hansısa müsbət niyyətlə atdığı bir adım Azərbaycanda tamamilə başqa cür yozulur. Başqa cür yozulur, başqa cür interpretasiya edilir. Və yaxud da ki, Azərbaycanın atdığı hansısa bir addım Qərbdə tamamilə başqa cür yozulur. Yəni, elə bir qeyri-formal kanal yoxdur ki, tərəflərin atdıqları addımları hansı niyyətlə atdıqlarını çatdırsan. Məsələn, mən Brüsseldə olanda, bu yaxınlarda, daha doğrusu keçən gün sonunda, Leyla Yunus azadlığa çıxdı. Həmin günün səhəri biz Avropa Parlamentində Avropa Parlamentin prezidenti, vitse-prezidenti və daha sonra Avrenesinin həmsədirlərindən biri ilə görüşmüşdük və bir neçə Avropa Parlamentinin deputatı ilə. Onlar hər biri Leyla Yunusun azadlığa çıxması ilə bağlı arzularını bildirmişlər və
bu barədə işlər gördüklərini demişlər. Azərbaycan hökuməti bir addım attı və Azərbaycan hökuməti tərəfdən bu müsbət bir jest idi ki, biz sizin arzularınızı, sizin xahişlərinizi yerinə yetirdik. Amma Avropada bunu başqa cür interpretasiya edənlər var idi ki, gördünüz, biz təzyiq elədik və ona görə də Azərbaycan hökuməti məcbur olub Leyla Yunus azadlığa buraxdı. Və yaxud başqa bir misal deyim, Azərbaycanın qərbi yanlış anlaması ilə bağlı. Vaşinqtonda kifayət qədər yüksək bir görüşdə biz bir dəfə seçkilər öncəsi, 2013-cü il seçkilər öncəsi Azərbaycandakı durumu müzakirə edirdik və Azərbaycan tərəfdən belə bir yanaşma var idi ki, Qərb Azərbaycana qarşı heç bir müsbət addım atmır və buna görə də münasibətlər pisləşməlidir, pisləşməyə doğru gedir və orada bir diplomat dedi ki, biz 9 aydır Azərbaycandakı insan hüquqları pozuntuları ilə bağlı heç bir addım atmırıq, heç bir bəyanat vermirik. Bunun özü artıq bir müsbət addımdır bizim tərəfimizdən. Amma Azərbaycan tərəfi bunu tamamilə başqa cür qəbul edirdi ki, əgər Qərbdən bizə qarşı heç bir reaksiya yoxsa, deməli onlar ya daha pis nəyəsə hazırlaşırlar və yaxud da ki, daha bizi artıq nəzərə almırlar, bizi tərəf kimi qəbul etmirlər və bu da bizi narahat edir. Yəni, dediyim kimi, elə bir kanal yoxdur ki, Qərblə Azərbaycan arasında bütün diplomatik belə deyək, ehtiyatlıqları kənara qoyub, hər şeyi açıq-açıq müzakirə eləsin. Dediyiniz ikinci misal anlaşılandır, çünki Azərbaycan hakimiyyətində anti-qərb mövqeyli insanların çox olduğu barəsində bir çox ekspertlər də öz fikirlərini deyirlər, bunu onların attığı addımlara baxaraq söylüyorlar, bu qənaətə gəlirlər. Amma Azərbaycanın attığı addımların o formada qərbdə tanınması, bu həm də Azərbaycanın xüsusi lobbiçilər var bilirsiniz. Hı-hı. Çox böyük bəli. İşlər, çox böyük pullar alırlar, amma yəni gördüyü işlərin nəticəsiz olduğunun sübutu deməkdir. Hı-hı. Yəni onda o lobbiçiləri nəyə görə saxlayırlar ki? Onu lobbiçiləri saxlayanlardan soruşmaq lazımdır, amma nəticə olaraq mən demək istədiyim o idi ki, bu bəlkə onlara bir istiqamət verəsiniz. İstənilən halda belə deyək ki, əgər Avropa parlamenti bir sərt qətnamə qəbul edirsə və orada istifadə olunan ifadələrə görə Azərbaycan hakimiyyətinin reaksiyasının nə olacağını kimlərsə hesablanmırsa və yaxud da ki, Azərbaycan hökumətinin həmin o qətnaməyə reaksiyası həddindən artıq sərt olursa, artıq bu deməkdir ki, düzgün kommunikasiya yoxdur və kommunikasiya problemi var. Hı-hı. Mən Brüsseldə olanda başqa bir misal deyim, yəni NATO rəsmiləri deməli Azərbaycan tərəfinə təkliflər veriblər ki, hansı tarixlərdə Azərbaycan nümayəndə heyəti gələ bilər, hansılarda Ermənistan, hansılarda Gürcüstan. Və təklif olunan tarixlərdən Azərbaycan tərəfi bir az cavabı gecikdirib və Ermənistan tərəfi əgər tutaq ki, 7 dekabrda gəlməyə razılıq veribsə, Azərbaycan nümayəndəsinin gələcəyi tarix ondan sonraya təsadüf edib və bir həftə NATO rəsmiləri onu müzakirə ediblər ki, görəsən, niyə Azərbaycan məhz ermənilərdən sonra olan tarixi seçdi? Onlar nəyə hazırlaşırlar və s. Halbuki, onun çox sadə bir səbəbi olub ki, həmin şəxsin həmin ərəfədə Bakıda çox vacib bir iş olub, dərs olub, imtihanı olub və onu verəndən sonra getmək istəyirmiş. Yəni, bu tip güvənsizlik, etimadsızlıq onunla nəticələnir ki, münasibətlər pisləşməyə doğru gedir. Halbuki, dediyim kimi, əgər Leyla Yunus azadlığa buraxılırsa, hətta şərti cəza olaraq olsa da. Hətta bunu bir çox beynəlxalq təşkilatlar azadlığa buraxılmasını alqışlamışdılar. Yəni, öz bəyanatlarında. Əgər bunu tutaq ki, Avropa parlamentində bəzi deputatlar məhz qətnamənin nəticəsində, sərt qətnamənin nəticəsində olduğu kimi qəbul edirlərsə, artıq onlar daha da sərt qətnamələr qəbul edilməsi ilə bağlı işlərə başlayırlar ki, görürsünüz, biz bir sərt qətnamə qəbul etdik, onun nəticəsində bir nəfər azadlığa buraxılırsa, deməli, bu işi davam etdirməliyik. Halbuki, Azərbaycan tərəfinin niyyəti və yaxud da ki, atdığı addımın arxasındakı motivasiyası tamam başqa bir şey olub. Yəni, bu tip dediyim kimi, kommunikasiya problemi onunla nəticələnir ki... Amma deməyək ki, motivasiya tamam başqa bir şey olubsa, bu humanistlik də deyildi. Yəni. O təbii ki, amma mənim demək istədiyim başqadır ki, Hı-hı. tərəflər bir-birini doğru oxuya bilmirlər. Hı-hı. Və baxırsan ki, çox sadə bir məsələnin üzərində iki fərqli baxış olduğuna görə və tərəflər bu baxışları bir-birindən gizlətdiyinə görə və yaxud açıq şəkildə bir-birinə ötürmədiyinə görə nəticədə biz baxırıq ki, münasibətlər
hər iki tərəfin ziyanına işləyir. Yəni, nə qərb üçün bugün Azərbaycanı itirmək Hı-hı. maraqlıdır, nə də Azərbaycan üçün qərbin dəstəyini itirmək maraqlıdır. Əgər qazan-qazan nəticəsi varsa hansısa bir strateji oyunda, nəyə görə hər iki tərəf çalışır ki, hər iki tərəfə zərbə vuran seçim eləsin? Görünür, buradan da nəticə bir daha çıxır ki, lobbiçilik çox zəifdir. Ümumiyyətlə, diplomatik siyasət, siyasət də bunun içində çox zəif aparılır. Azərbaycanla bağlı dediklərinizə əsaslansaq. Bir məsələyə toxundunuz. Tək lobbiçilik yox. Bunu da qeyd etmək lazımdır ki, Azərbaycanın xaricdə fəaliyyət göstərən Bəli, mən onu vurgulamam. Diplomatik, bəli. Yəni, bir var lobbi təşkilatları. Tutaq ki, Amerikada fəaliyyət göstərən lobbi təşkilatları var idi, Brüsseldə var idi. Hı-hı. Amma bir də var, diplomatik, rəsmi diplomatik nümayəndəliklər var ki, biz dəfələrlə getmişik. Mənim özüm çox təcrübləndiyim səfirliklər olub ki, Azərbaycanda baş verən, Azərbaycan mətbuatına çox böyük səs-küyə səbəb olmuş bir çox hadisələrdən onlar xəbərdar deyildilər. Halbuki həmin ölkə ilə bağlı idi, həmin ölkədə baş vermişdi, ermənilərlə bağlı idi, Qarabağla bağlı idi. Və Azərbaycan tərəfdən, məsələn, Xarici İşlər Naziri tərəfindən və yaxud da ki, Heydər Əliyev Fondu tərəfindən kifayət qədər çox təbliğat materialları var ki, diplomatik nümayəndəliklərə göndərilir. Və mən səfirliklərdən birində oradakı təhsil alan tələbələrlə birlikdə getmişdik. Universitetlərə Azərbaycan haqqında kitabların, kitabxanalara kitab verilməsi ilə bağlı. Və mən görəndə ki, göndərilən, Bakıdan göndərilən bağlamalar illərlə orada qalır. Açılmamış qalıb və səfirlik nümayəndələrinin heç xəbəri yoxdur ki, oradakı kitablar hansı dildədir. Hansı mövzudadır, oradakı disklər. Ümumiyyətlə, nə üçün göndərilib? Nə üçün göndərilib? Yəni, bizim yanımızda açıldısa, tutaq ki, bir il əvvəl göndərilmiş qutular həmin vaxtda açılıb və tələbələrə verilibdir və bu da tələbələrin və bizim təşəbbüsümüzdə olmuşdu ki, məhz bir universitetdə ermənilər Qarabağ məsələsi ilə bağlı öz mövqələrini çatdıran kitabları yerləşdiriblər və kənar üçüncü tərəflərin tələbələri gəlib o kitabları oxuyurlar və səfirlikdən biz xahiş eləmişdik ki, bu kitabları versinlər. Və məlum oldu ki, Bakıdan göndərilmiş kitabların bir çoxu, disklərin bir çoxu səfirliyin ambarında elə necə göndərilibsə elə də qalır. Bir məsələyə toxundunuz bayaqki müsahibədə, bayaqki söhbətimizdə. Dediniz ki, Azərbaycanla qərblə münasibətləri soyuqlaşdı və bu soyuqlaşmanın nəticəsində biz gördük ki, bir xeyli insan həbs olundu. Həm qərblə qərb təşkilatlarına əməkdaşlıq edən bir çox insanlara damğalar vuruldu, onlara casus, agent və yaxud da ki erməni dərmanına stökən antimilli ünsürlər və yaxud da ki digər sadalaya bilərəm və bundan sonra həbslər başladı. Bugünlərim artıq qərblə özünüz vurguladınız ki, münasibətlər də artıq buzlar ərməyə başlayır və ümid edək ki, bunun nəticəsi olacaq, həmin insanlar azadlığa çıxacaq. Amma bir məntiq bir məsələ var. Yəni, mən məntiq axtarıram burada, tapa bilmirəm əslində. Çoxdandır bu barədə düşünürəm. Bəlkə siz mənə yardım etmiş olarsınız. Niyə Azərbaycanla hansısa bir dairənin münasibətləri pozlanda həmin dairəyə acıq vermək üçün və yaxud da ki, qıcıq yaratmaq üçün həmin dairədən üz çevirdiyini bəyan etmək üçün Azərbaycan hakimiyyəti öz vətəndaşını şillə vurur? Mən məsələyə elə yanaşmazdım. 2013-cü ildən sonraki proseslər və deyərdim ki, əminliklə deyə bilərdim ki, təkcə Azərbaycan daxilində verilmiş qərar deyil idi. Yəni, qeyri-hökumət təşkilatlarına baskılar, fəal vətəndaşların, qərb donorları ilə yaxından işləyən vətəndaşların həbsləri, onlara qarşı olan təzyiqlər təkcə Azərbaycan daxilində verilmiş qərar deyil idi. Və bu proses xüsusilə də Ukraynada baş vermiş hadisələrdən sonra Azərbaycandan kənardan tövsiyə olaraq deyək və yaxud da ki, hansısa başqa formada yəni, reallaşdırılmış bir hadisədir, yəni, prosesdir. Rusiya nəzərdə tutursunuz, yəqin ki? Çox güman ki. Yəni, mən bir çox belə deyək də, mənbələrdən eşitmişəm və bir neçə qərb diplomat da bunu təsdiqləyib. Deyiblər ki, yəni, Rusiyadan hazır gəlmiş belə deyək, qara siyahlar olub ki, qərbin 5-ci kolonu. Halbuki, yəni, heç kimə sirr deyil ki, əgər qərbin 5-ci kolonu demək mümkünsə, o qeyri-hökumət təşkilatlarında kiçik miqyaslı layihələrdə özünü göstərirsə, Rusiyanın 5-ci kolonu hakimiyyət dairələrindədir və bəzən hakimiyyətin bir qolunun verdiyi qərardan digər qolunun xəbəri olunur. Və yuxarı rəhbərlik o vaxt xəbər tutur ki, artıq iş işdən keçib, məhkəmə qərar verib, həbs qəti imkan tədbirinin seçilməsi ilə bağlı.
Mən xatırlayıram 2007-ci ildə Susmayaq Biz saytın açanda mənimlə bağlı Nərimanov rayon məhkəməsinin 12 gün Susqalıq həbs cəzası var idi. Həbs cəzası var idi. Və ondan 2 gün sonra Gənclər və İdman Nazirliyi Prezident Administrasiyası ilə danışandan sonra gəldilər məni həbsxanada ziyaret edilərdilər. Daha doğrusu müvəqqəti saxlama təcridxanasında. Və orada dedilər ki, biz aydınlaşdırmaq istəyirik bu kimin qərarıdır, nə baş verir və s. O mənim üçün sözün doğrusu şok idi. Mən çünki ondan əvvəl fikirləşirdim ki, hökumət monolitdir, bütövdür. Qərarlar veriləndə bir dairədən qərar verilir, məsləhətləşilir, verilir və sonradan dəfələrlə bunun şahidi oldum ki, bəzən bir nazirlik, digər nazirliyə yaxın olan başqa bir şəxsi zərərsizləşdirmək üçün, bir ölkəyə yaxın olan bir rəsmi şəxs, başqa bir ölkəyə yaxın olan rəsmi şəxsi zərərsizləşdirmək üçün müxtəlif yollarla onu zərərsizləşdirməyə çalışır. Bugün mətbuatda yazılanlar da bunun bir nəticəsi demək olar bəlkə də. Yəni, məsələn, belə deyək, qərb yönümlü, əgər hansısa bir məmur qərb yönümlü tanınırsa və bir az daha çox səlahiyyətlər ona verilməyə başlanırsa və yaxud da ki, cəmiyyətdə nüfuzu bir az artırsa, elə hakimiyyətin özünün daxilindən, tutaq ki, Rusiya yönümlü bir neçə başqa qurum çox ustalıqla onun nüfuzunun artmasının, onun səlahiyyətlərinin artmasının qarşısını alır. Hətta bəzən də... Amma bugünkü yazmada bu deyildiyiniz yəqin ki, aid deyil, çünki aid etmək olar deyirsiniz. Aid etmək də olar. Amma yəni Samir Şərifovun nüfuzunun artması ilə bağlı deyilənlərlə razı deyiləm, çünki onun verdiyi, ard-arda verdiyi müsahibələr, bilirsiniz ki, çox danışan deyildi o əvvəllər, adətən biz onu doğrudur. Qət təşkilatlarının tədbirlərində görərdik. Adətən Azərbaycan hakimiyyətində həmişə çox vaxt o təmsil edirdi. Amma belə deyək, onun bu son verdiyi müsahibələr, televiziya kanallarına və digər yerlərə verdiyi müsahibələrdə onun nüfuzunun daha da aşağı salınması salındığını gördük cəmiyyətdə. Çünki onun dedikləri reallığa uymurdu deyə düşünənlər var ki, Samir Şərifovu biz adətdə Maliyyə Naziri kimi çox yaxşı nazir kimi tanıyırdıq, amma görünür ki, onun da bu vəziyyətdə addımları yoxdur. Bu bir qədər onun nüfuzdan salmışdır. Nüfuzdan bağlı hər halda bu mənim fikirlərimdir, bilmirəm. Söhbət bir nəfərdən və bir məsələnin bir tərəfindən yox, ümumiyyətlə prosesdən gedir. Daha geniş anlamda götürmək lazımdır. Daha geniş anlamda dediyimi təkrarlamaq istəyirəm ki, bəzən bir hökumət daxilindən bir nəfərin nüfuzunun artması və yaxud səlahiyyətlərinin genişlənməsi onunla nəticələnir ki, Rusiyaya yaxın başqa bir adam və yaxud başqa bir qurum və yaxud da ki, başqa bir neçə qurum çox ustalıqla onun qarşısını alırlar. Yeri gəlmişəm, tamaşaçıların diqqətini çatdırmaq istəyirəm ki, Samir Şərifov barəsində yazılanlarla bağlı biz hələ gündəmi izləməkdik və bununla bağlı bizim ayrıca bir verilişimiz olacaq. Diqqətdə saxlayın, qaçırmayın. Verilişlərimizi görəcəksiniz bununla bağlı təhlükəsizlik məsələləri üzrə ekspertlərin biri ilə bu barədə söhbət etməyə hazırlaşırıq. Bəxtiyar bəy, Amerikadakı seçkilərlə bağlı tez-tez mətbuatda sizin şərhlərinizi oxuyuruq. Diqqətdə saxlayırsınız deyəsən o prosesləri. Nə gözlənilir? Donald Trump deyəsən getdikcə prezidentliyə addım-addım yaxınlaşır. Biz qəribə görünsə də. Hal-hazırda ilkin seçkilər keçirilir və son bir həftədə də bir neçə ştatda artıq seçkilər keçirildi və Respublikaçılar Partiyasında mənzərə aşağı-yuxarı artıq aydındır ki, Donald Trump-ın həm indiyə qədər keçirilmiş, ilkin seçkilər keçirilmiş ştatlarda üstünlüyü, həm də bundan sonra keçiriləcək ştatlarda sorğu nəticələrinə görə açıq aydın üstünlüyü görünür. Amma partiya elitası bütün qüvvəsi ilə hal-hazırda çalışır ki, əgər super çərşənbə axşamına qədər, martın əvvəlinə qədər bunu açıq şəkildə bəyan eləmirdilərsə, indi kifayət qədər açıq şəkildə partiya... Bu həftə oldu, səhv etmirəm sizə, super çərşənbə axşamına. Martın 1-də olmuşdu. Martın 1-də, hə. Və növbəti həftədə, martın 15-də də başqa bir neçə böyük ştatlarda, hansındakı nümayəndələrin də sayı çoxdur, əhəmiyyətli ştatlardır. Orada da Trump hələ ki liderliyi edir sorğularda. Əgər sorğu nəticələri kimi olsa, onun çox güman ki, partiyanın nümayəndəsi olması, partiyanın nominasiyasını qazanması şübhəsizdir. Demokratlar partiyasında isə bir az mənzərə fərqlidir. Əgər həm ştat sayına görə, həm nümayəndə sayına görə,
Həm super nümayəndələr deyilən, yəni partiyanın elitasından formalaşmış təxminən 800 nəfərdən ibarət bir qrup var. Onların arasında Hillary Clinton'un liderliyi olsa da, hələ ki əminliklə heç kim deyə bilməz ki, demokratların nominasiyasını Clinton qazanacaq. Ən çox ad çəkilən, belə deyək, doğru ayrı-ayrı partiyalar olsa da, ən çox yazılan Trump barəsindədir. Bu nə ilə bağlıdır? Bizə Trump doğrudan mı ciddi şəxsdir və ciddi figurdur və onu sadəcə bizə, yəni ümumiyyətlə, maraqlı olmayan digər mətbuat orqanları bizi bunu belə qeyri-ciddi şəxs kimi tanıtmağa çalışır. Çünki onun bəyanatlarında heç də belə deyək, sürüşkənlik, belə fərqliliklər çoxdur. Amma yoxsa belə deyək də, doğrudan da o qeyri-ciddi figurdur. Sadəcə insanlar artıq seçkilərə qeyri-ciddi yanaşırlar. Birincisi, mətbuat onun dediklərini təqdim edir və onun dedikləri arasında kifayət qədər Və onun dedikləri arasında kifayət qədər ziddiyyətli məqamlar var. Xüsusilə də müsəlmanlarla bağlı, imigrantlarla bağlı dedikləri ifadələrdə kifayət qədər ziddiyyətli. İrqi, cinsi, ayrı seçkiliyə yol verir. Məsələ burasındadır ki, siyasətdə qorxu və qəzəb faktoru üzərinə oynayan insanlar var və respublikaçılar tərəfindən, məsələn, Donald Trump çox ustalıqla Amerikanların qorxusu üzərinə İslam terroru ifadəsi üzərinə və yaxud da ki, müsəlmanlar üzərinə çox ustalıqla oynayır. İmmigrantların onların öz rəsmi işlərini əllərindən alması üzərində oynayır və böyük bir kütlə artıq onu dəstəkləyir. Eyni zamanda demokratlar arasında da Sanders bütün mesajını, seçkin mesajını qurub Wall Street milyarderlərinin üzərində və siz əgər xatırlayırsa, bir neçə il əvvəl Amerikada böyük bir hərəkət başlamışdı, Occupy Wall Street, Wall Street-i işğal et. Və hazır kütlə idi, aydın məsələdir ki, siyasətçi artıq özü qərar verir ki, o hazır kütlənin qəzəbini özünə dəstəyə çevirmək istəyir, yoxsa yox. Və Sanders də onu çox ustalıqla eləyir hal-hazırda. Mən sizdən soruşmayacağım ki, kimi favorit olaraq qəbul edirsiniz? Bu bəllidir, yəqin ki. Amma mən belə düşünürəm ki, hər halda biz azərbaycanlı olaraq Azərbaycana daha xeyir verə biləcək bir prezidentin orada olmasını istəyərdik. Orada çox maraqlı kampaniya gedir və Azərbaycanda da belə bir kampaniyaların olmasını da çox arzu edirik. Təşəkkürümü bildirəm Bəxtiyar bəy, studiyamıza gəldiyiniz üçün və suallarımızı cavablandırdığınız üçün. Qonağımız ictimai siyasi fəal Bəxtiyar Hacıyev idi. Verilişimiz burada yekunlaşır. Növbəti görüşlərə dək salamat qalın.